Bugün bura gələn çox gözəl bizim 2 dəqiqəmiz var. Əslində, bugün çox üzücü bir xəbərlə açdıq səhərimizi. Mən istərdim ki, sujeti izləyək, mütləq izləyək. Baxaq sujetə. Yazan qara yazıb, qaradı baxdı. Sözlərdir şairin, şah tacı taxtı. Eh, dünyanın gidi vaxtı, düz vaxtı. Şairləri aldatmağa nə var ki? Bu dünyadan bir şair köçdü. Qəlbində min-min sözü boynu bükük qaldı. Qəfil gələn xəstəliyi aman vermədi ki, o ürəyindən süzülüb gələn kəlmələri ipə sapa düşsün. Unudulmaz bəstəkar Elza İbrahimova ilə yetmiş ki, Bəhram Nəsibovla 50 mahnının söz müəllifi olan Dəmir Qədəbəyli bizi tərk etdi. Flora Kərimova, Elmira Rəhimova, İslam Rızayev, Arif Babayev, Akif İslamzadə və digər sənətkarların ifasında bənzərsiz nəğmələrini şair bizə əmanət qoyub getdi. Güləkar dünya gülər, aləmə nur tökülər, sən yadıma düşəndə. Güləkar dünya gülər, aləmə nur tökülər, yadıma düşəndə. Ən sevdiyiniz nəğməniz hansıdır? Onu hələ yazmamışam. Şair Dəmir Qədəbəyli hələ xəstə yatağındaykən onu ziyarətə gedib hal-əhval tutduq. Axı nə biləydik ki, bu onun son müsahibəsi olacaq. Həmişə ilham pərisinlə nəfəs alacaq, şeirlər yazacaq. Qurban ol bazısı ona. Ürəklərdə silinməz iz qoyan misilsiz nəğmələrə sözlə ruh verən şair haqq dünyasına qovuşdu. Şairin əlini buraxmayan doğmaları gözü yaşlı qaldı. Dəmir Qədəbəyli ürəyinin son arzusunu məhz bizim kamera önündə söylədi. O, canlı əfsanə Flora Kərimovanı görmək istədiyini dedi. Xəstə yatağında onu səsləyən şairi görüb, olduqca məyus olan Flora xanım, göz yaşları içində üzünü şairə tutub, duyğularını dilə gətirdi. Sizin sözləriniz mənim həyatıma təzə bir faciə qatırdı. Mən öz faciəmi heç vaxt oxumamışam. Ancaq sizin sözlərinizdə və sizin səviyyənizdə olan şairlərin sözlərində hardasa özümü görürdüm. Bəlkə ona görə yangılıdır. Ancaq siz məni bugün elə yandırdınız. Bəlkə də bu efir sözüdür, cüzdağım çıxdı. Mən özümü sizin qarşınızda suçlu görürəm. Mənim Sasimünün, mənim Gədəbəy dağlarımda, o ən uzqar bir kənddə, ən uzqar bir evə çatsa, mənim üçün ən böyük bəxtiyarlı, xoşbəxtlik. Ağlamasın salxan sən, ağlamasın salxan sən, göz yaşları bulanlar, göz yaşları bulanlar.